Bizim o qədər müddətdən artıq xidmət edən oğullarımız, igidlərimiz var ki, yəni onlar dura-dura 4 aylıq əsgərin ön cəbhədə atəş xəttində olması qətiyyən qəbul olunmaz bir şeydir. Son günlərdə təkcə 2 gün ərzində Azərbaycanın cəbhə bölgəsində xidmət edən 4 həqiqi hərbi xidmət qulluqçusunun həlak olduğu xəbəri yayılıb. Bunlar 2003-cü il təvəllüdlü Samir Xudiyev, 2002-ci il təvəllüdlü Tahir Əliyev, 2004-cü il təvəllüdlü Anar Kazımov və 2003-cü il təvəllüdlü Pünhan Ağamirovdur. Kanal 13 olaraq məhz bu mövzuda Bakı şəhər əhalisi arasında sorğu keçirdik. Bəs görəsən onlar necə düşünür? 18 yaşını yeni tamamlamış gənclərin ordu sıralarında birbaşa cəbhə bölgəsində qulluq etməsi doğrudur. Buna icazə vermək olarmı? Əlbəttə olar. Türkiyədə və digər ölkələrdə əsasən pullu əsgərlərdən istifadə olunur bunlar. Daha yaşı çox, daha praktika görmüş əsgərlər döyüşə və döyüş bölgələrinə çıxardılır. Siz Azərbaycanda bu praktikadan istifadə etmək olarmı? Daha yaşı çox olanlar da, yaxşı professionallar çıxmalıdır. Evet. Çıxsın, qəşəng vətənimiz uğrunda mübarizə aparsın, ordumuzu qəşəng müdafiə eləsin, qorusun. 18 yaşında gənci elancı döyüş xəttinə ön cəbhəyə göndərmək məncə düzgün deyil. Əgər 5 ay ərzində yaxşı təlim alıbsa, əsgər olur ki, 5 ay ərzində çox gözəl təlim alır. Aldığı təlimə əsasən, hardasa komandirlər uyğun görürsə, çıxa bilər. Mən özüm əsgər olmuşam, amma kənd uşaq olmuşam da. Məsələn, mən 5 ayın içərisində yüksək nəticələr əldə eləmişəm, əsgəriydi. Bu da əsas əsgərin sağlamlığına bağlanır da bu şeylər. Əsgər var ki, məsələn, 3 ayın içərisində böyük praktika toplayır. O, onun fikirlərindən asılı olan bir şeydir. Məncə olar. Necə düşünürsünüz? Döyüş bölgəsinə 18-19 yaşlı uşaqları çıxartmaq daha məqsəd uyğundur, yoxsa daha yaşı böyük olan şəxsləri? Məndən olsa 60-dan yuxarı. Canım uşaqdır. Mənim üçün 60 yaşı keçmişəm. Hay-hayım qalıb, vay-vayım, gey vuruşaram. Yazıq deyilmə gənclər. Bəs də hara baxırsan, kastinlə gəlir. Hərbiyə qalanla vətən bizimdə yaş baxmadı ona. Hərbi yoxdur. Sil 18, sil 17, sil böyük olsun, sil balacaq. Vətən hərbi yoxdur bizimdə. 18 yaşında uşağın nə qədər təcrübəsi olacaq? Yaşı çox olan təcrübəsi olacaq. 18 yaşında bir insan, yəni əsgərlik borcu var. Yə, biz də oradan keçmişik. Mən özüm 2016-cı ildə aprel döyüşlərində olmuşam. Mənim 18 yaşım vardı, mənim də 30-35 yaşım yox idi. Sadəcə, əslində belə baxanda isə 20-25 yaşında olan insan bilirsən ki, itirəcəyin şeyin adının nə olduğunu bilirsən. Amma 18 yaşında bilmirsən belə baxanda ki, dərsdən qutardı, razı getdin əsgərlik, getdin qorub, bilmirsən nəyə qorursan, nətər qorursan. Yaş həddi biraz yuxarı olsa, çünki o 18 yaş təqribən ki, hələ onun o yaşı deyil. Bir il yuxarı ya və nəsə bir qanunda dəyişik olmaq, o yaxşı olar. Ehtiyatlı olmuş bir hərbiçi kimi olaraq desəm, ön xəttdə az yaşlıların, belə deyək, 18 yaşında tam olanların olmağı nə qədər döyürək əsan olmasa, yəni hərbi baxımdan daha yaxşıdır. Çünki xüsusi təyinatlar var ondan sonra, müddətdən artıq işləyənlər var ki, onlar daha sonrasında o, belə deyək, döyüşün, müharibənin o güclü gedən vaxtında onların taktikasından, texnikasından istifadə etmək daha ağla məntiqə uyğundur. Oğlanlarımızın, gənc əsgərlərimizin gedib orada şəhid olmalarındansa, məsələn, belə deyək də, yəni, muzluları gətirib döyüşə gətirmək məncə daha məntiqli olar ki, ən azından bizdə də itki az olar. 18 yaşındakı bir uşağın məsələn əlinə silah verilib ön cəbhəyə dərhal yollanması, mən buna o qədər düzgün baxmıram. Çünki əvvəlcə 6 ay məncə təlim keçilməlidir. Yəni həmin uşaq ən azından silahın necə açılıb bağlanması, istifadə olunmasını öyrənməli, daha sonra getməlidir döyüş bölgəsinə. Ancaq təəssüf ki, bu əks olur. Yəni 18 yaşında 1-2 ay təzə getmiş uşaqlar dərhal ön cəbhəyə yollanılır. Təbii ki, bu da öz əks təsirini göstərir ki, həmin uşaqlar yəni şəhid olur Azərbaycan xalqının bir kədərli faciəsi kimi özünü göstərir. Mən 18 yaşında gedib Ağdamda xidmət edəmişəm ön cəbhədə. Birinci dəfə ilə getdim, 3 ayın əsgəri idim, 4-cü ayda getdim Ağdama çıxdım və s. 18 yaşında uşaq yeni yetmədir, təzə getmiş adam heç bir şey bilə bilməz. Bunu heç olmasa ən aşağısı bir 6 ay öyrətməli idilər ki, ondan sonra silahı əllə verək gəndərəsən qabağa. Bu 6 ay keçməmiş mümkün deyil. Hər dayanıb əsgərin ön cəbhədə işi yoxdur. Səhv hərəkətdir, yanlış siyasətin nəticəsidir. 4 aylıq yeni yetmiş əsgərin ön cəbhədə olması qətiyyən qəbul edilməz bir şeydir.
siyasetin yanlışlığının bariz nümunəsidir, növbəti bariz nümunəsidir. Bizim o kadar müddətdən artıq xidmət edən oğullarımız, igidlərimiz var ki, yani onlar dura-dura 4 aylıq əskərin ön cəbhədə ateş xəttində olması qətiyyən qəbul olunmaz bir şeydir. Yaşı çox olan təcrübəli göndərmək lazımdır. Ön xəttdə məncə təlim keçmiş əsgərlər olmalıdır, peşəkar əsgərlər olmalıdır, çünki o böyük məsuliyyətdir. Ona görə. Ümumiyyətlə, cavan uşaqların ön xəttdə cəbhəyə göndərilməsinə mən düzgün baxmıram. Yəni, onların elə bir döyüş təcrübəsi yoxdur. Yəni, döyüş təcrübəsi olmayan adamda yəni, səngərdə dura bilmək. Ora ancaq bu təcrübəsi olan yəni, xüsusi təyinatlılar getsə daha məsləhətli olar.